Hörmətli xanımlar və bəylər, məncə kifayət qədər səmərəli bir məclis toplantısı keçirdik. Burada çox maraqlı təkliflər, çox vacib tənqidi qeydlər səsləndi. Yəqin ki, 2016-cı il üçün fəaliyyət istiqamətləri sənədi yekun olaraq qəbul olunanda burada qeyd olunan təkliflər də hökmən nəzərə alınacaq. Doğrudan da biz indi çox ağır bir vəziyyətdə, ağır bir şəraitdə fəaliyyət göstəririk. Mən 1988-ci ildən peşəkar olaraq siyasətlə məşğulam və bu dövr ərzində məncə siyasətlə məşğul olmaq, müxalifətçi olmaq üçün ən çətin dövr indiki dövr. Hətta 20 yanvardan sonraki dövr bundan daha çətin deyildi. Gördüyün qiyamından sonraki dövr indikindən daha çətin deyildi. 2003-cü il represiyalarından sonraki dövr indikindən çətin deyildi. İndi ən çətin bir dövr. Azərbaycan hakimiyyəti bu müddət ərzində apardığı siyasət nəticəsində cəmiyyəti toparlamaq imkanında olan bütün strukturları, institutları dağıdır. Həmkarlar ittifaqları yoxdur. Yerli özünü idarə etmə sistemi mövcud deyil. Ölkədə xalq tərəfindən seçilmiş nə yerli özünü idarə, nə ali qanunvericilik orqanları mövcud deyil. Siyasi partiyaların resursları maksimum dərəcədə məhdudlaşdırılıb. Təsəvvür edin ki, hal-hazırda Azərbaycanda siyasi partiya kimi dövlət büdcəsindən maliyyələşdirilən ondan artıq siyasi partiya var. Amma nə Müsavat Partiyası, nə Xalq Cəbhəsi Partiyası bu partiyaların sırasında yoxdur. Yəni, bu Azərbaycan hakimiyyətinin apardığı siyasətin nəticəsidir. Təbii ki, belə bir şəraitdə, amək kollektivlərinin olmadığı şəraitdə, ölkədə müqavimət göstərən hər bir kəsin ilk etiraz səsini ucaltdığı məqamda həbs olunması, təqib olunmağa başlaması, yaxınlarının həbs olunması, qadınların həbs olunması, siyasi fəalların, qohumlarının həbs olunması, yəni bu indiki dövrə xarakterik olan yeni vəziyyətdir. Müsavat Partiyası belə çətin bir vəziyyətdə fəaliyyət göstərir. Təbii ki, biz fəaliyyətimizi indikindən daha yaxşı göstərə bilərik. Bizim bütün resurslarımızdan istifadə olunmur. Həqiqətən, özəklərin fəaliyyətini bərpa etmək və bütün özəklərin mütəmadi olaraq toplanmasını təmin etmək, rayon təşkilatı şuralarının toplantılarının vaxtı-vaxtında keçirilməsini təmin etmək, təşkilata yeni üzvlərin cəlb olmaq, təşkilatda nikbin gələcəyə yönəlmiş, bizim siyasi fəaliyyətimizin mahiyyətini izah edən təbliğat tezislərinin təqdim olunmasını genişləndirmək, artırmaq lazımdır. Və bu istiqamətdə hər birimiz düşünməliyik və 2016-cı ildə dəyişikliklərin mümkün olacağı barədə fikirlər səsləndirərkən də biz bunu nəzərdə tuturuq. Azərbaycan cəmiyyətində hakimiyyətdən narazı olan elektoratın sayı məncə 90%-dən çoxdur. Hətta 100%-ə yaxınlaşır. Yəni son dövrlərdə hakimiyyət strukturlarından baş verən istefalar da göstərir ki, hətta ən yüksək vəzifələrdə işləyən şəxslərin bir çoxu İndi aparılan siyasətdən narazıdır, dəyişikliklər istəyir, dəyişikliklər olması arzusundadır. Ancaq Azərbaycan cəmiyyəti dəyişikliklərin olacağına inanmır, dəyişikliklərin baş verəcəyinə inanmır. Bizim də vəzifəmiz cəmiyyəti buna inandırmaq olmalıdır. Yəni, bu günlərdə, deyək ki, yeni ilə dək, ya yeni ilin ilk 1-2 həftəsində ölkədə ciddi siyasi aksiyaların keçirilməsi üçün siyasi şərait mövcud deyil. Mən əminəm ki, biz bu günlər ərzində hər hansı bir miting, hər hansı bir siyasi aksiya təyin etsək, bu cəmiyyətin mənafələrinə xidmət etməyən bir siyasi tədbir olacaq. Çünki biz oran bu tədbirlərin kütləviliyini narazılığa uyğun səviyyədə təşkil edə bilməyəcəyik. Qorxu və xof hissi insanların dəyişikliyə inanmaması nəticəsində onun kütləviliyini və böyük əksada doğurmasını təmin edə bilməyəcəyik. Bu da əksinə cəmiyyətdə ruh düşkünlüyünün yaranmasına və inamsızlığın artmasına səbəb olacaq.
Bizim öz tərəfimizdənsə bir problem yoxdur. Biz daim mübarizənin önündə olmuşuq. Yenə də mübarizənin önündə olacağıq. Mən bəzi politoloqların güya Azərbaycanda çox ciddi etiraz prosesi gedir. Ancaq bu prosesi yönəldəcək siyasi partiyalar, təşkilatlar yoxdur fikirlə. Qətiyyən razı deyiləm. Belə təşkilat var, bu Müsavat Partiyasıdır. Mən hesab edirəm ki, Azərbaycan Demokratik Qüvvələrinin təmsilçisi yalnız Müsavat Partiyası da deyil. Başqa partiyalar da var, başqa qurumlar da var, başqa təşkilatlar da var. Və mən əminəm ki, sabah ölkədə real dəyişikliklər imkanı yaranaraq Azərbaycan cəmiyyəti hərəkətə gələndə Azərbaycan cəmiyyətinin əksəriyyətinin diqqəti məhz Müsavat Partiyasına yönələcəkdir. Onlar bizim apardığımız siyasətin ardınca getmək qərarı qəbul edəcəklər. Bu, bugünə kimi bizim qəbul etdiyimiz düzgün qərarlar sayəsində, bugün də qəbul etdiyimiz düzgün qərarlar sayəsində pafosdan uzaq olan, populizmdən uzaq olan, ancaq prinsipial, ardıcıl, qətiyyətli, cəsarətli qərarlarımız sayəsində mümkün olub və biz bundan sonra da bu prinsipial qərarlarımızı qəbul etməliyik, bu prinsipial mübarizəmizi davam etdirməliyik. Mən əminəm ki, bugünkü məclisdən sonra burada səsləndirilən təkliflər həm partiya rəhbərliyi tərəfindən, həm rayon təşkilatları, rayon strukturları tərəfindən qəbul olunacaq və 2016-cı ilə biz uğurla başlayacağıq. 2016-cı ildə biz 2015-ci ildə çalışdığımızdan dəfələrlə çox çalışacağıq, çox fəaliyyət göstərəcəyik, fəaliyyətimizi genişləndirəcəyik, insanları öz sıralarımıza cəlb edəcəyik, təəssübkeşlərimizin sayını artıracağıq. Azərbaycanda çox ciddi bir hərəkətə nail olaraq ölkədə çox ciddi dəyişikliklərə nail olacağıq. Bu yolda Müsavat Partiyasının bütün üzvlərinə uğurlar arzulayıram.